Bilirsiniz. Sağ bəslənibdir ya. İdadə Xəlilova. Ondan Ərdiyə General Mayor, General Mayor da məndə. Oktay Maksudova. Oktay Maksudova. Dövlətimizin, göç ayımızın fəxridir. Allah gəni gəni rəhmət eləsin. Biz yadızdadır, pandemiya vaxtı uşaqlar tədbirdə keçirtmişdik, Teams proqramından, platformasından. Orada kimin? Babək Səmidlinin oğlu danışmışdı, yadızdadır? Oğlu danışmışdı, sonra Şəhid Xəlilov İdadinin də qızı orada atası haqqında məlumat vermişdi. Bir neçə dəfə də biz burada Şəhidlər Xiyabanında olmuşuq, ziyarət etmişik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onlar hamısı bizim baş tacımız, onlar hamısı bizim qürurumuz, qürur mənbəyimiz. Bax, hansı ölkəni, dövləti, hansı şəhəri tanıyırsan, özünüz də indi gələcəyinə, harasa səyahət eləyəndə, hansısa rayona gedəndə, birinci gedin onun qapıdan içəri girişinə, o rayonu tanıyıram deyəndə, birinci onun şəhidlərinə, tarixinə baxın. Sonra havasına, suyuna baxın. Sonra gedin bax ziyarətgahlarına, şəhidlər xiyabanı, tarix muzeylərinə bax ziyarət edin. Ən sonda hər yeri gəzib dolaşandan sonra o rayon, o şəhər haqqında məlumat alandan sonra, sonra gedin onun mədəniyyətinə də maraqlanın. Sonra gedin onun kulinariyasına, artıq mətbəxinə də maraqlanın. Görün, indi buranın mətbəxi, bu şəhərin, bu rayonun mətbəxi necədir? Oranın nə ilə tanıyırlar, hansı meyvəsi ilə tanıyırlar, hansı uğurları ilə, olimpiyada uğurları, yarışlar, qəhrəmanları ilə tanınır. Bax, biz təsvirincə sənət dərsində keçmişdik. Yadınızda olarsa, yol kənarlarında görürsünüz, biz iqidlər də parkına getmişik. Yol kənarlarında dəmirdir, üstündə şəhidlərimizin şəkilləri. Bax, ona zəfər tağı deyilir. Təsvirincə sənət dərsində zəfər tağı, yadınızda qalsın. O zəfər tağında o rayonun, o şəhərin, o kəndin qəhrəmanları orada şəkilləri göstərilir. Onda tanıyırlar ki, bu rayonun, bu şəhərin, bu kəndin bu adında bu qəhrəman olub. Çünki o insanlar şəhid olub cismən bizdən ayrılsa da, ruhən onların həyat işıqları sönüb. Onların ruhən bizim qəlbimizdə, yaddaşımızdadır. Allah cəmi şəhidlərimizə rəhmət edəsin. Uşaqlar çox danışmaq olar, çox məlumat vermək olar. Çox o tariximizi xatırlatmaq, oradakı olan insanlar şəhidlərin həyatın, yarımçıq qalan həyatlarından, şamlarının sönməsindən, onların həyat arzuları, eşqləri, ailəsi, uşağı, o qədər şəhidlərimiz, qazilərimiz var ki, onlar haqqında siz arada bir maraqlanın, onda adam həqiqətən də görür ki, biz necə qəhrəman, iqid dövlətin, ölkənin vətəndaşıyıq. Kim şeir demək istəyirdi? Yağmur demək istəyirdi. Bir istəyirəm, səkirəməm, o şeir deyən balamız bunu deyər. Babək Səmidli ilə Vidadi Xəlilovun döyüş qolları çox, həddindən artıq çox olur. Onların 2016-cı ildə tərtər döyüşləri çox gücə sahib olur Babək Səmidli. Və bu su qovuşan əməliyyatda Qubadlı Fatihi. Və Babək Səmidlinin döyüş qolları danışmağla qutarmaq olmaz. Misilsiz bir varlıqdır. Allah ona gəni rəhmət eləsin. Allah rəhmət eləsin. Vidadi Xəlilovla mənim döyüş yollarım bir olur. O amalı biri. Koridorda birləşəcəyik. Biz Kəlbəcər tərəfdən hücum olanda Murov istiqamətində dedi Bayram müəllim, hoca düşmanın onurğa sütunun qırmışıq. Laçında Allah qoysa tuş sürüstə sənlər oturub yeyib içəcək. O söhbətin arası haradasa heç 2-3 saat ərzində oldu belə. Hamımız qələbiylə erməni basıb çıxardırıq Qubaqlı rayondan. Muradxanlı istiqamətdən önce keçirik, axırıncı kətdir, keçirik Laçına. Ermənilərə qaça-qaç düşüb, qırılanı qırılıb, qaçanı qaçır. Orada gəldi yazıq həmin mərmiyə, həmin miniyə düşdü. Və Muradxanlı körpüsündə şəhid oldu. Allah gəni-gəni rəhmət eləsin. Allah rəhmət eləsin. Onlar bizim fəxrimizdir. Onlar bizim qürur yerimizdir. Ant yerimizdir. Qubadlı Fatih. Hər bir şəhidimizdən fəxr eləməliyik. Hər bir şəhidimizdən. Hər bir şəhid ailəsindən hörmətlə yanaşmalıyıq. Onların daim yolu saxlamalıyıq. Balalarına qayğı göstərməliyik. Atalarına, analarına, ailələrinə, yaxınlarına
Allah səbirlər versin. Onların ruhları qarşısında baş əyir, dönə-dönə.